Ermənistan regionda gərginlik yaratmaqla Cənubi Qafqazda vəziyyəti öz maraqlarına uyğun dəyişməyə çalışır. Artıq 10 gündən çoxdur ki, hər gün Ermənistan tərəfindən Laçın, Kəlbəcər və digər istiqamətlərdə müxtəlif formalarda təxribatlar törədilirdi. Azərbaycan regionda sülhün təmin edilməsində maraqlı olduğunu dəfələrlə vurğulayıb. Buna baxmayaraq, Ermənistan üzərinə götürdüyü öhdəliklərə sadiqlik nümayiş etdirmir. Cənubi Qafqazda vəziyyətin gərginləşməsi ilə bağlı tam məsuliyyət Ermənistanın üzərinə düşür. Son bir ay ərzində Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Laçın və Kəlbəcər rayonları istiqamətlərində təxribatları, Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqelərinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistemli xarakter daşırdı. Təəssüf ki, bu müddət ərzində beynəlxalq birlik tərəfindən Ermənistana heç bir xəbərdarlıq edilmədi. Təxribatlara görə beynəlxalq ictimaiyyətdən Ermənistan rəhbərliyinə hansısa çağırışların edilməsinin şahidi olmadıq. Nəticədə Ermənistan təxribatlarını daha da genişləndirdi. Bir neçə halda Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qrupları Azərbaycan Respublikasının ərazisinə sızma cəhdləri müəyyən edilib və hərbi birləşmələrimizin sayıqlığı nəticəsində onların qarşısı alınıb. Dövlətimizin başçısının vurğuladığı kimi, Azərbaycanın dəmir yumruğu yerindədir. Ermənistan və havadarlarının istənilən təxribatları hər an layiqli cavabını alır. Bizi narahat edən məqamlardan biri də odur ki, Ermənistanın yüksək çinli rəsmilərinin verdikləri açıqlamalara baxmayaraq, Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin və hərbi texnikasının Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində mövcudluğu, qanunsuz erməni hərbi birləşmələrin hələ də oradan çıxarılmamağı kimi problem davam edir. Bütün bunlar bölgədə sabitliyi təhdid edən əsas amillərdir. Azərbaycan Respublikası tərəfindən Qarabağ və Şərqi Zəngəzurda Ermənistan 30 illik işğalının nəticəsi olaraq geniş miqyaslı və çətin humanitar mina təmizləmə fəaliyyəti aparıldığı halda Ermənistan tərəfindən yenə də Azərbaycan ərazilərində qəsdən minaların bastırılması davam edir. Mina problemi ilə əlaqədar nə bu sahə üzrə məsul institutlar, nə də dövlətlər hər hansı addım atmırlar. Azərbaycan Ermənistanın bütün təxribatlarını daim yerində boğmağa hazırdır və Ermənistandakı revanşizm təkcə Azərbaycan üçün deyil, bütün bölgə üçün ciddi təhdid elementi olaraq qalmaqda davam edir.